Hamınızı salamlayıram, əziz xanımlarımız. Bugün yenə tort bəzəyirəm. Yeni il mövzusunda. Demək, krem olaraq mən bitki əsasında qaymaq götürdüm. Biskvit də ki, mən də burada 5 korcdan ibarətdir. Sadəcə videoda hamısı düşmüyübdür. Demək, biskvitlə tortumuzu yığırıq. Hər layın arasına krem və qoz fındıq səpəcəm. Və beləliklə bütün tortumuzu yığacağım. Yəni təzə bir resept yoxdur. Hamısı bildiyimiz reseptlərdir. Sadəcə tortun bəzənməsini bu videoda göstərəcəm. Baxın, son olaraq axırıncı korcumuzu da qoyuram. Və formanı çıxardıram. Formanı çıxartdıqdan sonra burada məndə beləncəsində bir krem var. Qanaş əsasında olan bərk krem adlı video paylaşmışam. Onun da linkini qoyaram. Baxın, bu kremlə tortumuzu düzləşdirəcəm. Tortun kənarlarını sadəcə 2 lay vuracam kremlə. Yəni 1 lay vururam. 1 laydan sonra tort otaq şəraitində özünü tutur, bərkir. Ondan sonra 2-ci layı. Burada artıq 2-ci laydır. Və belə tez-tez hərəkətlərlə düzləşdirirəm şpatelnən. Çünki tort kremimiz şokolad və yağdan ibarət olduğuna görə bərkiməyə başlayır. Tez işləmək lazımdır. Deməliklə, bu qayda ilə bütün tortumuzu düzləşdirdik. Baxın, artıq tortumuzu düz elədik. Baxın, yerdə qalan kremə mən tünd kakao tökdüm və qarışdırdım. Bunu bəzək üçün işlədəcəm. Onu da deyim ki, məndə burada yarım porsiya krem idi. Sonra çatmadı deyən dörddə birini elədim. Həmən kremlə, rəhlədiyim kremlə belənizinə zolaqlar aparıram. Çələng formasında düzəldəcəm tortumuzun üstünü. Baxın, belənizinə zolaqlar apardıqdan sonra kremi qoyuram torbaya və roza nasatkası götürəcəm ki, şam ağacının qozalarını düzəldim, yəni şişkaları düzəltmək üçün. Bu nasatkanı işlədirəm, balaca roza nasatkası. Taxta və yaxud da karandaş və yaxud da şpaşkanın üstündə düzəldə bilərsiniz. Bizdə balaca qozalar olacaq deyən mən şpaşka götürdüm. Eynən roza forması kimi qozaları qoyuruq. Onu da deyim ki, bu krem əlin istisindən tez əriyir. Ona görə tez işləmək lazımdır. Sadəcə birini göstərəcəm. Sizə aydın olsun deyən. Yerdə qalanlarını amma çəkməyəcəm videoya. Baxın, bu formada elədik. İstərsəniz bir az da uzun edə bilərsiniz. Vaxtında deyim, qozaları şokoladlı kremlə elədim. Çünki sonradan məndən soruşursunuz nəyi hansı kremlə düzəltdiyimi. Dediyim kimi birini göstərirəm, digərlərini isə videodan kənarda düzəldəcəm. İndi isə mən də burada qaymaq əsasında olan kremlə, ağ kremlə pambıq düzəldirəm. Bunun üçün ilk öncə bir dənə böyük krem qoyuram böyük formada. Sonra 5 dənə ləçək kimi üstündən 5 dənə qoyuram və hər qırağından şokoladlı kremlə beləncəsinə xətlər aparıram. Baxın, indi bir də göstərəcəm. Rahat başa sala bilmirəm deyən biraz çətin gəlir mənə. İlk öncə bunu qoyuram ki, sonra götürmək asan da olsun kremi. Ondan sonra üzərində 5 dənə ləçək düzəldirəm və hər ləçəyin arasından şokoladlı kremlə beləncəsinə cizgilər aparıram. Eynən pambığa oxşasın deyən. Baxın, bu qaydada. Demək, qaymaqlı kremi qırmızı rəngə boyadım və burada məndə yarpaq nasatkası var. Biraz telefonum bulantıq çəkibdir, amma yenə də deyəcəm. Yarpaq nasatkası ilə bəzi yerlərdən ləçəklər aparıram. Puansetiya gülü düzəldirəm. Baxın, bu qayda ilə birinci
günümüz bulantıq oldu, digərlərini rahat göstərirəm. Poinsettia gülü əslində qış gülüdür. Yəni yeni ili rəmzi kimi burada hər yerdə o gül satılır. Yeni il gələndə ancaq o gülü satırlar bütün mağazinlərdə. Baxın, bu qayda ilə ləçəkləri ard-arda düzərək bu gülü bənzətmiş oluruq. Bu qayda ilə mən də 3 yerdən bu gülü düzəldib qoyacam. Ortasına sarı mıncıq qoyacam ki, daha da çox oxşasın. Hər gülümüzün ortasına qızıl rəngdə mıncıqlar qoyacağım ki, daha da orijinal gülə oxşasın. Demək, çələngimizdə yaşlı rəng çatışmır deyən karnetikdən, demək, yaşlı rəngdə krem düzəltdim. Yenə burada qaymaq bitki əsasında olan qaymaqdır və bəzi yerlərdən yarpaq düzəldirəm, qoyuram. Son olaraq tortumun üzərinə qızıl rəngdə şariklər hazırlamışdım şokoladdan. Onu da linkini qoyaram. Baxın, biraz krem tökürəm, şokoladlı krem və ona yapışdırıram bu qayda ilə. Buraya biraz da krem tökəcəm ki, demək, şarik yaxşı otursun, yapışsın yerinə. Baxın, tortumuz artıq hazırdır, beləntisini alındı. Buyurun, sizlər də hazırlayın. Bizimlə qalın, hələlik.